Assalomu alaykum azizlar, aziz obunachilar. Bugun sizlarga navbatdagi ko'chmas mulkdan yana birsini ko'rsatib chekmiz. Bu joyimiz o'zlarimizning yangarqimizda Shixibog mahallasi. Avvalgi adı kommunizm qishlog'ida joylashgan do'stlar. 6 sotiklik kottejlik, ya'ni 4 xonali. Shu joyni sizlarga bafurjat ko'rsatib berajakmiz. Shu ko'rib turgan joylaringiz do'stlar, zudlik bilan sotiladi. Gelishgan narxlarda arzon narxlarda beriladi do'stlar, bemalol sotib olishingiz mumkin. Ekranda endi telefon nomerlarini qoldiramiz. Agarda mabodo sotilmaydigan bo'lsa, ijaraga ham beriladi. Qolgan ma'lumotlarni xudo xolasa shu joyni egasi og'amiz bilan gaplashib, bafurcha sizlarga tushuntirib beramiz. Keling aga, siz bafurcha bir adresni to'liq aytib berasiz yurtdoshlarimizga. Bandan ko'rsatasiz. Yangariq yo'ldan kelishim, Yangishdan Yangariqqa kelishim, kommunizm qishlog'i. Shundan kirganda Shixon mahallasi, avvalgi kollej, maktab, shuni o'rni. Shuni o'rni joylashgan. Shu yerda joylashgan. 6 sotikli. Kottejlik. Endi az banda qo'ng'ishlari ko'rganlaringizni beram kottejlik, lekin o'zlari remont etib chiroylatib qo'yibdilar. Bemalol sizlar ham remont etib taxlashlaringiz mumkin. Buni krediti yo'q, уже to'lab chiqilgan do'stlar. Avvallari ish taraflama, masalan, idora tashkilotida ishlansa berilib turgan kottejlik bo'lganmi do'stlar? Endi bu darvozasi. Shu joyga kiradi, mashin kirib darvozada qo'yishlaringiz mumkin bu ishki. Hozir kiramizdan chiqtamalarni ko'rsatamiz. Keringiz. Do'stlar, ko'rganlaringizning gazni o'chirchiki, svetniki vodovod o'tgan bir og'ang. Mana kirish. Endi bir de yashamay o'tiribdilar bizlar, hozir shaharda yashaydilar. Bir kurdirdi do'stlar. Shuncha sotchaklar. Kurdirgandan sotamiz degan ekanlar. Bir de mashin kirib qo'yadigan yerlari. Shipirdan bo'lgan edi. Bu bog' tarafi. Общий 6 сотик бер ага, to'g'rimi? Bog'i, tualeti i klubopkasi bor. Bir kotelxonasi do'stlar, kotelni ham ko'rsatib beramiz. Kotelni o'zgartirganlar. Ishlab turibdi axir. Restoran ham ishlaydi. Shundan kiramiz. O'zi hammasini proyekti bir xil bo'ladi bu kottejliklarni. Mana kiraverish hol. Koridori. Umumiy qo'yilgan. Eshiklar. Kiraverishda chap yon taraflaringizda do'stlar. Kuxnisi. Gaz plita, moyka. Keyin ban tarafi yevonchasi. Ay do'stlar, yevoncha, yaski. Yaski yevoncha. Kuxinadan chiqamiz. Katta bir zal o'tamiz endi do'stlar. Zal. Meram katta ko'rganlaringizning kvadratını, metrini, metrini bilesin bir yerine. Yok. Tahminen. İndi. Beş. Çünemli. Beş abi. Bir de yine çıkış kodan barek evon çıkı. Aynen akfaladan koyulgan dostlar. İndi. Pol boğan. Alın lan şu bilen. Yaşama olmasa gerek bir de. Agar da joy sotilmaydigan bo'lsa, ijara ham beriladi. Ko'rdirgandan ijara berib qo'yadilar. Bu yerda 2 xonamiz bor. 3 xona bor ekan, bandir. Bir zal. Bir zali. Bu joyimiz esa 2 spaniyasi. Aynı açıp deşana karıydı. Alfa aynen şekil.
plita bilan bastirilgan bu, do'stlar. Plita bilan bastirilgan bir karvich o'rilgan. Addini unitas. Dubaridan tashqari do'stlar. Joyda joylashgan bo'lsa. Agar o'zlaringizni qiziqtirgan savollaringiz bo'lsa, bemalol berishlaringiz mumkin. Bafurcha. Bizlar to'liq ma'lumot beradi sizlarga do'stlar. Shifer bo'lgan. Ага. Gəlin yəsə bana. Bir məlumat bərabərin yurtdaşlarımıza. Dokumentlərindən mamma yoxmu? Yox, dokumentlərindən mamma yox. Kreditilingən. Hə-hə. Doğru adı ötədə o. Bu da xalasa. Heç qanday mamması yox. Şu 6 sotik deyəcək. Amma dokumentləri tak. Əgər satılmasa kirayəm bərilədi. Aytı gəzən nömrləri isə. 97-lik. 092 66 61. Aha. Nə o məlumat gərək olsa telefon etsələ düşündürəmiz telefonda. Barter əgər nə olsa telefonda yaplaşa bilərəmiz. Aytsa var. Nə o nə olsa. Çıx variant olsa bax. Aa. Variant olsa bax, xuda xalası. Məsələləşib gəlişib bərlədi qaytanıb. Çıxım da durursuz. 400 milyon da tutmuş. Hı-hı. Gəlişdirib bərəmiz qayt. 400-dən gəlişilədi. Ava gəlişilədi, qayıtıb gəlişilib bəlmədi. Nəçələrə doğru gələdi indi? İndi şu... Telefonda mı? Ava telefonda, Ursala gəlişib bəlmədi. 360-370-lərə? Şu gəlişdirib görəmiz, ava. Telefonlaşamsak? Ava. Kim ala, olmasa vurub nəsə? Əsə, ekran teyində telefon nömrlərini qaldıramız, dostlar. Bəyəmələl telefonlaşıb. Şu cəyini iyəsi. Ağamızla gəpləşib, üzləriniz qızıqdıran savallarınızı bərib. Əgər vaxtlarınız olsa, gəlib üzlərinizi görüb, üz gözlərinizi ilə satıb alışlarınızı mümkün. Şixi Bağı mahalləsində komünizm kuşlağı dostlar. Beymolal satıb alışlar. Heç qandayı dəqəmətdə mamma yox, krediti yox. Partiyələ bağ, hər xil variantları bağ. Onu üzləriniz ilə qonu hələdirəsələr. Şu da videomuz yekillimiz dostlar. Yaxşı günlərdə görüşəli. Sağlıq damalıqda. Sağ bulunla, xaman bulunla. Kətdə rəhməti balları üçün. Dostlar, Şixıbağı mahalləsi darvazası. Şudan girib barabar üçdə. Qıdı tepə 1 kilometr var. İçərakda 1 kilometrdə yöyləşkən. Yəni, gözükən kotejlikimiz dostlar. Adresi. Ban tərəfimiz Ürgənç yolu. Qarmış mahalləsi. Yanarq center tərəf. Yəngərdən gələ var işte, sitab oradan çəpə girəsələ, metanzapropikə bax, metanzapropikədə ötkəndən ki, 500 metr adəm tərəfdəki qatejlik desənizlə özü aytadılar, gözükən yerimiz. Əgər də telefonlaşıb, şücayın əyəzi bilən barıb, görüb, alaman dedilən bu sənazaram, bəyəm alalı, üzərə gələdi, üzərə ürgəncdə yaşadılar, ürgəncdən gəlib, sizlərini xudaxalca göstərdilər. Şixıbağı mahalləsində zəyləşkən dostlar. Şunu göstərin də verdim dostlar, rəhmət, sağ olun, yaxşı.